Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Laçında avtomobil aşıb. Hadisə nəticəsində ölən var. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, mayın 6-sı saat 17:00 radələrində rayonun Seyidlər kəndi ərazisində Namiq Səmədovun idarə etdiyi Ural markalı avtomobil aşıb. Nəticədə sürücü hadisə yerində həyatını itirib. Faktla bağlı Laçın rayon polis şöbəsində araşdırma aparılır.